Salam, növbəti dərsimizə başlayırıq. Proqramda ən yeni tarixdir. Qoca fəndi toplantı və dəliqanlı yürüş. Son bir neçə günü bu ad altında şərtləndirmək olar. Axır ki, xalq nəyinsə ətrafında birləşdi. Söhbət nə iqtidardan, nə də müxalifətdən. Söhbət matadromdan gelir. Belə çıxdı ki, matadroma çıxanın qabağına matadromla çıxmasan, deyərlər ki, sosial bazası yoxdur. Əlbəttə, biz Əliyevi dəstəkləyənlərin səmimiyyətinə inanır və doğrudan da onu zəmanənin tanınmış siyasətçisi deyə qəbul edənlərin əqidəsinə hörmətlə yanaşırıq. Baxmayaraq ki, prezidentin 10 minlərlə dəstək yapışmış vücudunu təsəvvür etmək şəxsən mənə çətin gəlir. Ancaq burası da var ki, matadroma prezidenti dəstək tutanların heç tamısı gəlməmişdi və ya onların bəzisinin yerinə kömbə və baxuşpərvər kütlə seçilmişləri təşrif buyurmuşdu. Xülasə, avqustun 19-da rəhbər və kütlə arasında təkbətək görüş keçirilməli idi. Görüş açıq qapı arxasında olmalı idi. Amma ilk görünüşdəncə bəlli oldu ki, xalq yerini deyəsən meydana kütləni gətiriblər. Seçkinin gələcək poçt qutusuna Noruzəli sədaqəti nümayiş etdirən Əliyev bəndələrinin səbri gözlənilmədən tükəndi. Kütlə, biz gözlədik, yar gəlmədi havasına görüş yerindən nazla çəkilib getməyə başladı. Kefə gəyirik, dönəyin yədik, yorulmuşum. Mitikdən yoruldum. Mənə bək, saat birdən burda. Ola bilsin ki, matadromda eşq-məhbət məsələsi yox, primitiv təşkilatçılıq problemi var idi. Günün iqtidar zamanında meydanın ortasında top kimi qoyulub, start fitini gözləməyə vadar edilmiş kütlə, saatlarla farağa durub qamətini əyməməyi bacaran rəhbərə sabit bir dönməzlikdə dolduzdu. Rəhbərlər gecikmir, yubanır. Və bu səbəbdən də Əliyev saat 11-də motosikl yerinə qoyulan yorğun bir yandan gün bir yandan Allah vurmuş izdihamın qarşısına çıxanda keyfiyyətcə xeyli dəyişik bir güruhla üzləşdi. Ölkənin müxtəlif küz bucağından gətirilən yerli siyasətin qocafəndi kontingenti əvvəlcə bir para mikrofon pərvərin ağzına verildi. Alovlu Əliyevçi və görkəmli deklamator Mikayıl Mirzə öz ürək və boğaz sözlərini yenə də zamanın yeni bayraqdarı uğruna tapşırdı. Biz dudaşların altından çıxacaq. Heydərzoğlu'nun rəhbər yazısında azad, müstəqil, qansız, möhkəm, fundamental bir Azərbaycan duracaq. Və vaxtı ilə səbələk körpünün üstündə duran Heydərzoğlu, indi Avra-Asiya körpünün üstündə möhtəşəm cüssəsi ilə heykələ bənzər qaməti ilə dayanacaq, hal gəlib keçəcək. Əsrin kontraktları bütün dünyanın damarlarına axacaq və bütün dünya damarlarında Azərbaycan qanı, Azərbaycan nefti Afrasiyanın üstündən körpüsündən gəlib keçəcək, İpək yolundan gəlib keçəcək və bu körpü zaman zaman qurulan Hindistan körpüsünü, Amur-Baykal magistralı körpüsünü tamam unutturacaq. Kim ona inanmasa, inanmayan öləcək. Ancaq 70-i adlayandan sonra da öz gələcəyinə inanan və müxalifətdən gözü su içən bir para çox bilmişlərə, o cümlədən məsələn Əliyev yolunda aynısı nəzər nöqtəsində Profesor Kamil Vəliyevlə dialoqa çıxmaqdan qətiyyətlə imtina edən, amma burada çıxış növbəsində ilk yazılanlardan biri xalq və ya dövlət yaxud prezident şairi Qabilə də söz çatmadı. Yuxarılar sözünü, aşağılar qulağını nə qədər uzatsa da. Xülasə, amma rəhbərin səbri təbənin səbrindən böyük çıxdı və səhərdə matadroma toplaşan, artıq gözləməkdən zinhara gələn cəmaat birdən anladı ki, görüş yerinə gəldiyi qədər burdan getməkdə də azaddır. Amma təkrar edirik, məhz bura gətirilən qədər nə az nə çox. Belə buna görə də meydanı tərk etmək istəyənlər bu arzunu demokratik yolla həyata keçirmək mümkün olacağına inanmaqda yanıldılar. Beləliklə, giriftari qəfəslər, polis barmaqları və biləklərindən qurulmuş səyyar qəfəsi sındırıb tazə Gülüstan tələb etdilər. Sentyabrın 12-sində gözü çıxan qardaşının öyrənmiş polis deyəsən anlamışdı ki, kütlənib bundan artıq kiminsə ətrafında sıx birləşdirmək mümkün olmayacaq. Biraz da sıx birləşdirsən, nəsə sınacaq.
Prezidentin parteti çərçivəsi boyu çevriliş edən kim, dövlətin bayrağını baş aşağı tutan kim, bir sözlə millət başdan aşağı salıb gedirdi. Maraqlıdır, bu adamlar kim idi? Əliyevin yaxasından qopan bu dəstəklər indi hansı tərəfə açılan qapılara yapışacaq və bu adamları prezident bir dəfəlik itirirdimi? Bu adamlar sabahki yürüyüşə qoşulacaqmı? Yoxsa vicdan almazcasına bioloji həmkarlarından birini nə qədər bənzədiyinin fərqinə varmadan başını bir-birinin kölgəsinə soxub mənzil başına tələsərək kütləvi ömrünü biraz da uzağa sürəcək? Bu geriləyənlər anlayırmı? Belə qayıdışın siyasi mahiyyəti həllidici ola bilər. Onlar bu addımla geriyə çəkilir və müxalifəti irəli buraxır. Onlar bu addımla sübut edir ki, doğrudan da indiyədək Əliyevin ətrafındaymışlar, Əliyevin içində deyilmişlər. Bu ətraf indi Əliyevdən sürətlə qopur və prezidenti öz vücudu ilə tək qoymaq prosesini başlayırdı. Sıx birləşmə profesionalları sıx da ayrıla bilərmiş və bu prosesin qarşısını indi almaq mənasız işdir. Necə deyərlər? Zorla xoş olmazsan. Matadromun qırağına müxalifət öz adamlarını yerləşdirmişdi ki, darmacalda hövsələsi daralmış adamları ardınca salıb şəhərə qayıtmağa təhrik etsin tipli qənaətlərin kökü var idi mi? Yoxsa bu pis rəqqasın ayağına dolaşan nəsnə idi? Bu Əliyevi seçənlərdir, yoxsa Əliyevin seçdikləri? Prezidentin arxa söykədiyi bu kütlə niyə səndəliyir? Doğrudan mı onlar sabah Əliyevin bir sözü ilə ölümə hazırdır? Bizcə bu sualların əksəriyyətinin cavabı qeyri-müəyyəndir və yalnız yubandığına görə liderini arxa çevirib, polisin üstündən keçərək öz kasıb, amma din cəvinə yollanan güruh ola bilsin ki, heç vaxt heç bir səs vermədə iştirak etməyən, istənilən dövlət başçısını özündən müdrik və ağıllı saymağa hazır olan bütün razmerlərə düşən növbətçi elektoratdır. Ona görə də Əliyevin ştabının hazırladığı və tezliklə mitingə çevrilən görüşün təbiətində bir müştəriklik yox idi. Və bu görüşmə yox, daha çox görünmək faktı idi. Görüşmək həm də əl sıxmaqdır. Bu qadın görüşə gəlsə də, əvvəldən sonra dək matadromda olsa da, onun prezidentlə görüşü baş tutmadı. Şəhid anasını, ac da qalsa onun qapısını döyməz. Yalnız oğlunun haqqını istəyir o adam. Axmaq, Allah Allah. Gəlin, gəlin. Şun qız evlad anasını, qəhrəman ana və qəhrəman anı buradan oraya təlirlər, oradan buraya təlirlər. Neyəlirsən, ay bala, mənim oğlum kimi? Onun İspanyada vətəni var, göyüm var. Qapı, küsə qalısı. Görüş mitingin tərkibini nəzərdən keçirək. Əvvəla Əliyevin prezident kimi ömrünü daha bir 5 illik uzatmaq niyyətində olanların yaşı ortadan bir qədər yuxarı olardı. Qocalar, yaşlılar, qadınlar miting görüşə köhnə dəb tonu verir və təbii ki, Əliyev də köhnə tanışları ilə təzə söhbətlər etmək yox, yaxşısı budur ki, xatirə danışmaq həvəsində idi. Ağıl adamların keçmişi gələcəyindən zəngin və konkret olur. Təbii ki, istisna olmayan bu rəhbərin də keçmişə üst tutub danışma manerası bioloji tələbatdır. Prezidentliyə namizədin çıxışı 5 ildə həll olunmuş problemlərin məcmununun yeni təqdimatı idi. Bizə bunları çoxdan keçmişsiz, Əliyevin çıxışından sonra adamların üzünə çökmüş lil durğunluq məhz bu cümləni diktə edirdi. Əliyev o gün özünə xas olmayan bir jestlə nümayiş etdirdi, etiraf etdi. Mən bizim işlərimizdə olan noksanları, çatışmamazlıqları da bu gün etiraf etmək istəyirəm. Çox şey həyata keçirmək istəyirdik, amma bəzilərinə nail ola bilmədik. Noksanlar da var, çatışmamazlıqlar da var, bəzi sahələrdə narazılıqlar da var. Bunlar hamısı mövcuddur və mən bunları bu günləri sizin qarşınızda etiraf edirəm. Doğrudur, bu etirafdan konkret olaraq hansı sahədə, hansı səhvlərin buraxıldığını öyrənə bilmədik. Və bu etirafda prezidentin nitqinə məxsus ümumilik hökm sürürdü. Amma bu etiraf uzun zaman Əliyevdən onu gözləyən, və deməli, prezidentin bu xətaları aradan qaldıracağına da ümid bəsləyən qeyri-fanatik tərəfdarlar üçün kifayət etməli idi. Onsuz da hamıya aydın idi ki, həll olunmamış problem dedikdə Əliyev Qarabağı nəzərdə tutur. Onun ümumiyyət içində xüsusiləşdirdiyi və sabah prezidenti qərb sülh sevməzlikdə günahlandırmasın deyə seçdiyi ən kəskin cümlə də təxminən 2 il ifasədən sonra yenidən eşidildi. Mən sülh danışıqlarına inanıram, amma eyni zamanda bəyan edirəm ki, əgər bu yolda biz istədiyimizdən ayrı ola bilməsək, bütün imkanlardan istifadə edib, nəyin bahasına olur olsun, işgal olunmuş torpaqları azad edəcəyik, Azərbaycanın ərazi bütövlüyünü təmin edəcəyik. Belə-belə işlər, cənab prezident, Qarabağ elə kristallaşmış məhluldur ki, o yalnız qanda həll oluna bilər. Əliyevin şəxsiyyətinə fanatikçəsinə pərəstiş edənlərin sayı avqustun 15-də matadroma çıxmış qatı müxalifətçilərin sayından bir neçə dəfə çox olardı. Hələ biz bura prezidenti səmimiyyətlə sevən minləri qatmırıq. Amma kütlənin matadroma yığılmasında bəlkə doğrudan da yalanı, ancaq elə bir o qədər də həqiqətə oxşayan zor effekti var idi.
Belə çıxır ki, rəhbər sevgisində də, nifrətində də əsasən gücə arxalanır. Amma sevgiyə zorla quşanmağın bir başqa adı da var və onu təkcə 109-cu maddə gözləmir. Əliyevi saat 11-dən gözləyən güruhun yavaş-yavaş dağılmağa üz qoyması təşkilatçılardan ötürü görünür bir gözlənilməzi idi. Yoxsa Əliyevin qabağından yeməyən böyük bir kütlənin önünə babat orator qabiliyyəti olan müxalifəçinin biri düşsəydi, başı matadron mitinginə qarışmış polisin saqqızını oğurlayıb onu istənilən vacib strateji obyektin qarşısına sürə bilərdi. Sonrasını bəd proqnozlaşdırmaq istəməzdik. Hər halda təkrar olsa da deyək ki, cəmaat başını aşağı salıb öz yoluyla gedirdi və bu yola Əliyev yolu demək mümkün deyildi ki, deyildi. Deyəsən, prezident partiyası da istədiyinə nail olmadı. Əliyev, auditoriyanın kirmişcəsinə dinləyişində duyanda daha məntiqli və bitkin danışır deyənlər, onun çıxışının vaxtından xeyli əvvəl qurtarmasını dövlət başçısının əsəbləşməsi ilə izah edir. Respublika sarayında, prezident aparatında keçirilən tədbirlərdə, Əliyevin çıxışı zamanı ortaya çökən bir Gerasim sükutuna qeyd şərtsiz riayət olunması jurnalist kimi dəfələrlə şahidə olduğumuz faktdır və auditoriyada əməlli başlı səs salanlar bu dəfə var idi. Müxalifəti matadron mitinginin at üstü gəlməsi bəndənizin müəlli proqramlarından birində şərh edilib. Eyni məsuliyyətlə də Əliyevçilərin xalqı təşkil metodlarında böhran olduğunu deyə bilərəm. Onlar da xalq qarşısında hesabat verməyə səhvi yanaşır. Çıxışların sənədəftər natiqlərə ucuz çəpik sevdasına tuşlanması, fundamental araşdırmalarsız, iqtisadi təhqiqat və göstəricilərsiz başlanan elə bu minvalla da bitən toplanış sübut etdi ki, Əliyevin də qərargahı keyfiyyəti kəmiyyətə qurban verib. Biz matadroma gəlib yuxarıdan aşağı boylananların burada bir 100-150 min adam var deyə bəh-bəh vurması, bunu deyərkən ölkənin ən dürüst sayğacı olan Sərdar İsrafilovun bir neçə həftə bundan qabaq cid cəhdlə nəzər nöqtəsində bu ərazinin ən çoxu filan min qədər adam tutması barədə dediklərini Allahsızcasına təkzib etməsinin məzmunu kəmiyyətin keyfiyyəti üstələməsi məntiqini aparır. Təmiz matadromun bax bu zavodun daxil hissəsini ora yığmaq olardı 15 min. İndi bu əraziyə götürsək konkret formada parametrlən, deməli 2 nəfər 1 kvadrmetrə artıq 110-120 min adam yığa bilərik. Kim olur olsun. Yox, 4 nəfər götürsək 1 kvadrmetrə artıq deməli 200-220 min. Yox, bu baxımdan ki 1 kvadrmetrdə 5-6 nəfər adam dayanıbsa, deyirəm. 5-6 adam dayanıbsa, deyin 400 raşot eləyin də. Əlbəttə. Əliyevin adına matadroma imam vəqidə gətirənlərin sayı müxalifətin analoji toplusundan dəfələrlə artıq idi. Amma müxalifəti mitingini demək olar ki, zorla dağıtmışdılar, iqtidarın görüş mitingini zorla saxlaya da bilmədilər. Son günlərin ən ciddi siyasi nəticəsi bizcə elə budur. Bəlkə də matadromda bir para səhvlərini etiraf etmək qədər cəsarətli görünən Azərbaycan prezidenti bundan sonra yubanmaq kimi rəhbər vərdişinə də yenidən baxmalı olacaq. Hər halda bu yubanmaq, o yubanmaqdan deyil. Bir də gördün ki, ümumiyyətlə gecikmisən. Gecikmək üçün vaxt verilmir, cənab prezident. Sentyabrın 20-si tarixin yadında yəqin ki, təkcə əsrin müqaviləsi imzalanan gün kimi qalmayacaq. Azərbaycanın ən yeni tarixinin ən uzun yürüş günü kimi də xatırlanacaq. Əlbəttə 1992-ci il may ayının 15-də başlanmış və Azərbaycanın bütün dövləti binalarının ələ keçirilməsi ilə başa çatmış o məşhur silahlı yürüşü istisna etsək. Beşlərin yürüyüşündə nə qədər adam iştirak edib sualını vermək istəyənləri tələsməməyə və bu tədbiri sayla, çəki ilə yox, uzunluğa ölçməyə çağırırıq. Belə baş ağrısı az olar. Çünki qatığa ya ağ demək lazımdır, ya da kütləvi liderlərdən birinin təbiriyicə qatığın ayran perspektivini qəbul edib öz ayranına turş demək istəməyən və bəy insafın olsun, orada azı 100 min adam var idi deyə həm söhbətini öz doğrusuna çağıran Arif Hacıyev kimi inqilabi təsadüflərin zərurətini qəbul etməyə gərəkdir. Yürüyüşün mahiyyətini anlamaq çətin deyil. Və ələm gəzdirmək ənənəsi olan millətdən ötürü xalq hərəkatını qapı-qapı salmaq və onun ehsanlı qonşu binaların balkonlarından izdihama təbəssüm və çiçək səpən 5 mərtəbəli evlərin 6-cı mərtəbə sakinlərinə dadızdırmaq özlüyündə bəlkə də bəd missiya deyil. Sadəcə olaraq söhbət bu yürüyüşün bəyan etdiyi sicilləmə boydan gedir. Yürüyüş iştirakçıları starta, azad seçki uğruna çıxsa da finiş edək istefa oxudu. İstənilən halda bu yürüyüş müxalifətin dəstəyinin bərkiməsinə uzun bir işarə idi və Mətbuat prospektindən Qələbə kinoteatrındakı uzanan izdiham əslində uzanmışa yox, qalxmışa və daha çox nida işarəsinə bənziyirdi. Lakin müxalifətin bu tədbirin də məzmunu yox, forması və bir də yol qırağına çıxmış çocukların ara sıra atdığı uşaqlar elə bil ölü aparırlar kimi bədniyabət replikalar var idi.
Ola bilsin bu izham doğrudan da çiğnində şəffaf bir tabut aparırdı. Ya da uşaqlar nəyisə səhv salırdılar. Amma hər halda cəmaat başı üzərində tabut yox, öz liderlərinin portretini, bayraqlarını qaldırmışdı. Hər şey yürüyüşün mahiyyət və məzmun işi idi. Xalqın içindəki kövrək adımlarını atıb, ara-sıra büdürən inqilab debutantından tutmuş, bu yolda onun əlindən tutub ayağa qalxmışlarla bir sırada durmasına kömək edən hərəkat veteranına dək. Hər şey yürüyüşün mahiyyət işi idi. Hərəkat öz liderlərini irəli, daha doğrusu ortaya buraxmaqla iqtidarın atmacalarına ilişik yeri saxlamamağa çalışmışdı. Elçi bəy İsa Qəmbər, İlyas İsmayılov və Lalə Şövkət bəlkə də kütləni öz arxasınca aparmağın mümkünlüyünü sübut etmək istəyirdi. Amma iş elə gətirdi ki, onlar kütləni öz ortası ilə apara bildi ya da kütlənin ortasında getməklə yürüyüşün içində möhkəmləndi. Elçi bəy, azadlıq, sit suh və daha çox da istefa kimi tələblərlə hayqıran güruhu deyəsən mərəkə tutmuşdu və yürüyüş maşınının vicilərinin ara sıra aynəsini reportyorlarına atdığı atmacalar zəminində təbii ki, özümüzü emosional diskussiya qəflətənliyindən qoruya bilir, hara və niyə getdiyi çoxuna bəlli olmayan yürüyüşə yuxarıdan aşağı baxmağı bacarırdıq. İnanırıq ki, Matadromu azadlıq meydanına çevirən müxalifət elə bu yürüyüşə görə də yəqin ki, bir tamaha salacaq indiki iqtidarı, onlar da bir yürüyüş keçirəcəklər. Matadromda dünən mitin keçirdikləri kimi. Orijinal təklifdir. Amma bəlkə də kəmiyyət mitingi ardınca kəmiyyət toplanışı gətirən şirinli şəkərli qocaların kəmiyyət yürüyüşü ardınca kəmiyyət yürüyüşü gətirməyə ya taqəti, ya da nəfəsi çatmayacaq. İndi biz necə təsəvvür eləyək ki, yürüyüşü ancaq qocalar gedir. Qatı müxalifətin yürüyüşünün orta yaşı yəqin ki 30-35-dən yuxarı olmazdı. Daha çox cavanların cəlb olunduğu bu yürüyüşün təbii ki hiss və hirs tərəfi güclü idi. Onların canındakı enerjiyə dəhsət aparmaq olar. Yürüyüşün iştirakçıları tutduğunu bir gün əvvəl Əliyevin başına yığışanlardan daha bərk tutmuşdu. Bu yürüyüşün ortaya qoyduğu başqa bir həlledici yükün yəqin ki izdihamın get-gedə idarə olunanlaşması ilə bağlı idi. Baxmayaraq ki hərənin ağzından bir havanın da gələn vaxtları olurdu. Ancaq yürüyüşdən o da aydın oldu ki müxalifətin artıq oturmuş sabit kontingenti var və güclü artım azalmalarla bu kontingent müxalifətin çağırışına ən operativ hay verən idi. Yürüyüşün tərkibinin dəliqanlı ön sıraları baş verə biləcək hər hansı zorakılıq aktının qarşısını dərhal almaq məramı daşıyırdısa, 1 may və 7 noyabr xiffəti ilə küçəyə balası boynunda çıxan valideynlər polisin xeyirxah damarına işləmək üçün nəzərdə tutulmuşdu. Az sonra rəngbərəng şarlarla vahəm bu halında yürüyüşə bayram ovqatı verdiyini bir şair poetik sensasiya sayaraq bizdən xalq bayramına kölgə sala biləsək hər hansı ştrixə yol verməməyi xahiş edəcək. Ortada seyrək sıralar var idi və say barədə illüziyalara qapılmaqdansa yaxşısı budur söhbəti bu başdan keyfiyyətə yönəldik. Yürüşün şəhər mərkəzindən nisbətən ucqarlara atılmasının izahlı bəraiyyəti izham görmüş kənar adamların bu uzun civəyə qarışması xofuydu. Və əslində, şəhər icra başçısının müxalifət nümayəndələri ilə görüşü zamanı gözlənilmədən Şeyxülislam funksiyasını öz üzərinə götürməsi də bu xofun tərkib hissəsi idi. Gəlin, bax, səmiyyətlə deyil. Əgər bu prinsipialdırsa, bu prinsiplərə atar. Prinsipialdırsa, orada bir fatihə demək, o necə deyərlər, onlar da ruhuşadılar. Amma şəxsən mən, 10 minlə çox-çox artıq adamın qəbristanlıq qarşısında dayanıb bir fatihə verəndən sonra yoluna necə davam edəcəyini təsəvvür edə bilmirəm. Bələdiyyə nümayəndələrinin danışıqlarda qılıqlı və mülayim davranışı müxalifətin arxasının get-gedə bərkiməsindən yaranan bir əhval-ruhiyyədir. Hər halda, rəsmi propagandanın iddiasının ziddin olsa da deyək ki, sentyabr 12-sindən sonra kütlə daha radikallaşmış və hətta bir sıra prinsipal məqamlarda Əliyevdən üz döndərmiş kimi gözə çarpır. Amma yadıma 94-ün oktyabr və 95-in martında prezidentin dəf etdiyi maniyələr də düşür. Təcrübəmin səmimiyyətinə inanın. Yəni, prezident birdən-birə bu qədər zəiflədi. Əgər zəiflədisə, niyə? İnanılası deyil. Mətləbdən ayrılmır və sizə bir nitq parçası təqdim edirik. Bu, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri və Birləşmiş Müxalifət Qüvvələrinin lideri Elçi bəyin nəzər nöqtəsidir. Azərbaycanda bugünkü hökumətdə nə var hamısını Heydər Əliyev həll edir. Birinin ixtiyarı yoxdur başqa söz deməyə. Kiminlə danışırsan deyir ki, mən bilmərəm, qoy gedim yuxarıdan danışmıyorum. Yuxarı kimdir? Əlinin biri. Azərbaycanda hər şeyin Prezident Əliyevin iradəsindən asılı olduğunu deyən Elçi bəy həmişə olduğu kimi emosionallığın pressingində orijinal məntiq nümayiş elətdirir. İktidar bu şəraiti yaratmır. O niyə yaradır? O kimçi şərait yaratsın? Onun o hüququ yoxdur. Onun sadəcə bir dənə işi var, işi, hüququ yox. Küçə yürüyüşünün təhlükəsizliyini təmin etmək. Onun ki, odur. Onun nə şərait yaradandır, onun nə işi var? Küçə xalqın, yol xalqın xalqı istəyir, belə istəyir. Yəni, siz bilin ki, iqtidarın bu məsələyə müdaxilə etmək heç bir haqqı yoxdur. Dünyada belədir, ha.
Sentyabrın 12-sində polisin qadın və qızlara adət etmədiyi qaydada nəzakətlə yanaşmasını təqdir etməyimizi bəyənməyən müxalif liderlər polisə nə üçünsə bu dəfə sağ ol deməkdən özləri də çəkinmədi. Tamamilə alqışlayıram, çünki polisin bizim xahişimizlə mitinqçilərin nəzarətini qorumalıdır. Mənə elə gəlir ki, öz vəzifələrinin öhdəsinə layiqincə gəlirlər və bütün bu yürüyüşü təşkil edənlərin adından polisə öz təşəkkürümü bildirirəm. Doğrudan da polisin bəzən divara, bəzən öz qalxanına sığınıb izdihamın təhlükəsizliyini təmin etməsi az rolu oynamadı. Hətta yeni yetmələr arasında qəzəbli bir təhrik ediciliklə rədd olsun diktator deyənlərin bu şüarı nümayişkaranə surətdə polisin üzünə çıxmasına da əhəmiyyət vermir. Səni bu dağın başına dolandıraram desə də, onunla birgə bu dağın başına dolandığının fərqinə varmırdı və bəlkə də istəmirdi. Ümumiyyətlə, o bir neçə saatı kütlə və polis qarşılıqlı anlaşma şəraitində yaşadı. Bu deməkdir ki, Mirzə Cəlildən tutmuş Əkrəm Əhlisliyədək müxtəlif intellekt nəsillərinin azərbaycanlı deyilən canlısı yavaş-yavaş asayiş əxlaqına da yiyələnir və yürüyüşün tarixi əhəmiyyət daşıyacağı təkcə elə bu əlamətə görə mütləqdir. Yürüşün şüarları qoyulan tələblərin çox spektrliyindən xəbər verirdi. İskəndər Həmidov azadlıq, Fazil Mustafayev və Pənah Hüseynov azadlıq və başqa bu məzmuna yaxın tələblər ölkənin bütün hüquqi mənzərəsini əhatə etməli idi. Amma leitmotivi seçki olmalı yürüş öz general xəttindən tez-tez yayınır və istefa hökmü hər şeyi üstələyirdi. İndi bu kütləyə qara kütlə demək olmaz və təkcə ona görə yox ki, şar və şüarların rəngləri əlvan idi. Həm də ona görə ki, kütlənin tərkib hissəsinin qalstuklarının sayı bir balaca artmış və bu fon kütləyə əməlli başlı ziyalı görkəmi verməyə başlamışdı. Xeyli yumşalmış kütlə deyəsən daşın bir qismini ətəyindən sentyabrın 12-sində artıq tökmüşdü. Amma şüarlar hələ də şaxta kimi kəsirdi və bu kəskinlik iqtidarla müxalifət arası münasibətlərin yeni mərhələyə qədəm qoymasına işarədir. Hər şeydən görünür ki, barışmaz qüvvələrin ayağı yer alır. Onlar hər gün özünü daha artıq inamlı hiss eləyir. Yəqin ki, bu yürüşə baxıb öz boyuna qürələnən müxalifət bundan sonra iqtidarla aşağıdan danışmayacaq. Necə ki, danışmır və artıq növbəti yürüşlərin yerini və vaxtını bəyan edir. Şüarların məzmunu həm də son zamanların belə bir sualını cavablandırdı. Müxalifətin sosial bazası var. Ola bilsin ki, bu baza 3 milyona yaxın adamın məskunlaşdığı Bakının az bir hissəsidir. Amma bu miqdar hesablaşılacaq qədərdir, sayılacaq qədərdir və əslində burada anormal və narahat edici bir şey də yoxdur. Sadəcə olaraq müxalifət indiyədək yerləşdiyi anormal vəziyyətdən normal halətə qayıdış periodunu yaşayır. İqtidar və müxalifət Azərbaycanın siyasi cırtqozluq və ictimai pripiskiyə uymasa, iqtidar müxalifət yanaşmasının normal həddi bundan sonra müəyyənləşəcək. Qüvvələr nisbətini nəzərə çarpacaq dərəcədə dəyişməsinə sivil yolla öyrənmək, qəflətən əldə edilmiş tutarlı sosial dayaqdan sui istifadə etməmək mürəkkəb olacaq. Bu, şəxsən bizim tanıdığımız müxalifət isə, o bir qayda olaraq gücünü toplayan kimi dərhal zərbə endirmək tərəfdarıdır və malik olduğu qüvvəni cəmiyyətə tarazlığın başlıca vasitəçiliyinə yönəldə bilmir. Diktatora ölüm, məhv olsun diktator, diktatora istefa kimi ultrasağ tələblər dinc yürüyüşün nadinc daxili vəziyyətini əla izah edir. Qocaların toplanışı və cavanların yürüyüşü hər iki düşərgənin eyni xroniki bəlasını rentgen etdi. Bizcə qarşılıqlı ksenofobiya, təbliğatın xeyrinə dürüst informasiyadan imtina etmək kimi meyllər hər iki qütbə xarakterikdir. Amma iqtidarın Brejnevdən qalma təbliğatının mövqələri daha zəifdir. Bu fonda kütlə ona təqdim olunan təzə təbliğat menyusuna ləzzətlə aludələşir. Senzuranın ləğvindən sonra Əliyevi tənqid etmək olmaz hökmü qüvvədən deyəsən düşüb. Xudavənd aləm, İldırımzadə nə böyük qüvvəymiş. Amma bir maraqlı nüans da ortaya çıxır. Belə çıxır ki, Azərbaycanda mətbuatın azad olmasına senzura nə qədər mani idisə, senzurasızlıqda bir o qədər mani olur. Hər iki halda Azərbaycanda mətbuat azad deyil. Siyasi fikir azadlığı azad mətbu sərbəstliyini yeyir və bunu azad mətbuatın nadir nümunələrindən birində çalışaraq, sağdan və soldan dəmdəməki iradlar obyektinə çevrilən bəndəniz daha çox hiss eləyir. Ac, dişləri tökülmüş təbliğat, sütül və ilikləri bərkiməmiş informasiyanın yemək iqtidarındadır. Tamamlıqlar və təyinlərdən ibarət anormal yarımçıq cümlələr məmləkətində xəbər yoxdur və ya xəbərə yer yoxdur. Sualı daha xəbərə yox, təbliğata verirlər. Nəticədə mübtədamız tapılmır ki, tapılmır. Mübtədasız və xəbərsiz yürüş də mitingdə yarımçıq cümləyə bənzəyir. Bizə peşəmiz iş verib və biz bizə verilmiş bu işin möhlətini səbirlə namusla çəkməyə məhkumuq. Biz qərəzsiz xəbər işi görürük. Ona görə də istəmirik ki, nə baxsa Azərbaycanı xəritədə barmaqla göstərib desinlər. Baxın ha, bu ərazisi faizlə, xalqı metrə ilə ölçülən həmin o dövlətdir. Və bir yana baxanda liderinin qabaqda, arxada, ortada getməsinin mətləbə heç bir dəxli yoxdur. Azərbaycan onsuz da öz çəkisindən xeyli əski gəlir. Əlbəttə, bir vətəndaş olaraq siz əski sözünü öz üzərinizə götürməyə də bilərsiniz. Sağ olun, dərsə gecikməyin.